konkret, süratli, süratli. Her gün bir memur mu yoksa? Her gün yok, hele bir günde niye tutulmasın ki? Mesela dün de bir aksiyon oldu, hatırlıyorsunuz parlamentin karşısında o orduya destek aksiyonu. Selsün başka bir partinin 1500'ü bir gün hepsi olundu. Veyahut da biz bir miting elenmişti, 15 nefer aynı günde, yani hemen gün 200 neçe nefer saklanmıştı, 15 nefer hakkında cinayet işi açılmıştı. Hansı ki biz böyle geri kalın işini elememişti. Yani hakimiyyətin bu təcrübəsi varsa, xeyr ola, yani müxalifətə qarşı lazım olanda onlarla, yüzlərlə həbslər davam edir. Yani bir gündə və baxın, mənim istintaq işimdə, cinayət işimdə istintaq qrupunun tərkibi 60 nəfərdən ibarət idi. 60 nəfər istintaq qrupunun üzvü var idi. Yani bəs yaxşı, bu dövlət əmlakını mənimsəyənlər, oğurlayanlar, talayanlar, dövlətin özünü, iqtidarın özünü də ağır vəziyyətə qoyanlar, məsələn Ermənistanın, Rusiyanın, İranın, məsələn də Fransanın, Amerikanın qarşısında ağır vəziyyətə qoyan məmurlara qarşı niyə belə kütləvi hücumlar olmur? Düzdür? Elə bilin ki, bağışlayın oğru müəllim, xətrinizə dəyəcəm, icazə verirsiz qandalı qolunuza vurma da deyir, sən de. Ya belə olmalı deyil. Başına necə ki, Hüseyin Abdullayev birdən tənqid elədi hansısa nazir parlamentdə, başına torbanı keçirdilər, millət vəkili olurlar, apardılar. Niyə Səlim Müslümovun başına torba keçirilmir məsəl üçün? Və düz deyir, Elman mən burada bir cümlə işlətdik, Səlim Müslümov elə-belə adam deyildi. Düz deyir, o köhnənin qulduruldu, köhnənin korrupsiyonerdi, köhnənin cinayətkardı. Xatırlayırsınızsə, Gömrük Komitəsinin mavin olanda həbs olmuşdu adam. Və barəsində cinayət işi açılmışdı. Düzdür, sonra güya ki, bəraət alındı, hansı ki, bugünə qədər, məsələn, mənim öz praktikamda da, mənim ətrafımda da onlarla iş var ki, Avropa Məhkəməsində qalib gəlib. Amma heç birinə bəraət verilməyib. Kompensasiyası ödənilir filan, amma bəraət verilməyib. Amma bu hakimiyyətin içindəki istənilən korrupsiyoner bir il, iki il sonra bəraət alır, nəinki bəraət alır, təzən vəzifəyə gətirilir. Yəni Səlim Müslümov haqqında cinayət işi var. Lap şübhədir, ləkədir. Nədirsə düşüb də bu adam. Atalar deyir, o da olmayan yerdən düşdü çıxmaz. Bunu təzədən gətirib nazib eləyirlər. Milyonları ona həval eləyirlər. Sonra deyirlər 2 milyard, 3 milyard çatmır. Sonra təzədən bir də həbs eləyirlər. Nə vaxt artıq Səlim Müslümov oğurladıqlarını deyir, Həzmi Rabidən keçirəndən sonra nəvələrin nəticələrini böləndən sonra. İkinci bir məsələ. Məsələn deyirsiniz ki 30 ildən sonra yox, müxalifət danışa bilir. Allah razı olsun. Mən YAP iqtidarına da minnətdaram ki 30 il sonra bizə danışmağa icazə veriblər. Yəni əslində İlman mənim etiraf edir ki 30 ildir bizə heç danışmağa imkan vermirlər. Ya bunun özü demokratiyanın əlamı. Mən təşəkkür edirəm. Hələ aponentlik elədiyiniz üçün mən birazdan biz müxalifət olaraq kollektiv sürətdə düzdür. Cəmi 2-3 millət vəkili bir də sizsiniz. Ki yəni biz siz əvvəl tendensiya nə idi? Azərbaycanda müxalifət yoxdur. Və düz deyirsiniz. Azərbaycanda baxın İqtidar olmasa müxalifət olmaz. Çünki iqtidar olmasa zaten müxalifət iqtidar olacaq. Mən sizdən xahiş edirəm olmayın.